Statistika Komitəsi ölkədə bahalaşan və ucuzlaşan məhsulların, eləcə də xidmətlərin adını açıqlayıb. Mövsümü olaraq bəzi məhsulların qiymətlərində azalma müşahidə edilir. Bahalaşmaya səbəb olan amilləri isə ekspertlər açıqlayıb, izləyək. 2021-ci ilin 4 ayında istehlak qiymətləri indeksi əvvəlki illə müqayisədə 4% artıb. Ayrı-ayrılıqda içki və tütün məmulatları üzrə 4,7, qeyri-ərzaq məhsulları üzrə 3,7, əhaliyə göstərilən ödənişli xidmətlər üzrə 3,1%-lik artım var. Dövlət Statistika Komitəsinin məlumatına əsasən son bir ayda indeks 0,3% artıb. Bəs görəsən, bu artımın mənbəyi nədir və davamlı bahalaşmanın səbəbini nədə axtaraq? Məlum məsələdir ki, məhsulun qiyməti artırsa, ya bazarda tapmaq çətinləşir, yəni təklif azalır, ya da tələb artır. O zaman sual yaranır, hazırda nə baş verir? Azərbaycan bazarına diqqət yetirsək, biz görürük ki, hər hansısa bir məhsulun belə deyək, deficiti müşahidə olunmur. Eyni zamanda da pandemiyanın nəzərə alaraq hər hansısa məhsula belə qeyri-adi bir artım, tələb artımı müşahidə olunmur. Müxtəlif məhsulların, o cümlədən ərzaq, tikinti materiallarının bahalaşmasının səbəbini aydınlaşdırmazdan əvvəl prosesin nədən başladığını bilməyimiz vacibdir. Qiymət artımına səbəb olan ən belə mühüm əhəmiyyət kəsb edən, daha doğrusu amillərdən biri şübhəsiz ki, yanacağın qalxması ilə bağlı oldu. Yəni təkan buradan gəldi. Təbii ki, məhsulun maya dəyərində özünü kəskin şəkildə göstərən əlavə dəyər logistik xərclərdir. Bəs xarici ölkələrdə məhsulların qiymətinin artması səbəbi Azərbaycandakı vəziyyətlə analojidirmi? Rusiya misalına baxaq. Təbii ki, bizdə Rusiyada inflyasiya səviyyəsi real rəqəmlərdən çoxdur. Bunu hesablamaq üçün sadəcə mağazaya girmək kifayətdir. Səbəb isə sahibkarların ticarət müqavilələrini daha baha qiymətə bağlamalarıdır. Sanki ipoteka krediti kimi. Biz, sahibkarlar bilirik ki, 5 ildən sonraki valyuta indikindən də ucuz olacaq və əvvəlcədən özümüzü əlavə vəsait cəlb edərək sığortalayırıq. Kim ki məhsulu nisbətən ucuz qiymətə satır, onların şirkətləri sonradan rəqabətə dözə bilməyəcək. Ərzaq qiymətlərinin artmasının daha bir səbəbi var. Məhsulların saxlanma rüsumunun artması. Gözləntimiz belədir. Hər il məhsul qiymətləri 5-7% arası bağlaşacaq. Bu il üçün isə 7%-lik artım var, 5% deyilsə də. Zəifləyən dövriyyə sürətlənir. Pul ucuzlaşır və Rusiyanın xüsusən iri biznesmenləri rəqibləri bazardan çıxarmaq üçün, yəni sonradan müflis olmamaq üçün dəridən qabıqdan çıxırlar. Artıq buradan ortaya sahibkarlıq və qeyri-sağlam rəqabət faktoru çıxır. Ekspertlərin fikrincə, Azərbaycanda da oxşar prosesləri müşahidə etmək olar. İnsarçılıq bazarına diqqət yetirməliyik. İnsarçılıq bazarına İqtisadiyyat Nazirliyi tərəfindən diqqətlər artırılmalıdır. Çünki bəzi hallarda biz bəzi məhsulların qiymətinin, yerli istehsal qiymətinin, yəni istehsal olunan məhsulların qiymətində müəyyən bir qiymət görürük və 2 qəpik, 3 qəpik fərqi ilə eyni məhsul xaricdə istehsal olunan məhsulların qiymətini görürük. Amma eyni məhsul xaricdə istehsal olunan məhsulun öz ölkələrində qiyməti kifayət qədər ucuzdur və hətta gömrük rəsmiləşdirməsində üzərinə gəlsək, logistik xidmətlərdə üzərinə gəlsək, biz əslində bu piştaxtalarda bu qiyməti görməməliyik. Bu hardasa belə deyək də artıq insarçılıq haqqında məlumat verir. İnsarçılıq işartıları fonunda vəziyyətdən çıxmaq üçün analitiklər ortaya bir sıra təkliflər atır. Onlar arasında topdan satış məntəqələrinin fəaliyyətini stimullaşdırmaq, vətəndaşının cibini fikirləşən hökumətin qeyri-sağlam rəqabət aparanları öz rəqibinə çevirməsi və effektiv mübarizə mexanizminin qurulması, idxalın stimullaşdırılması və daxili bazarda təkliflə yuvarlaqlaşan tələb yox, tələbi qarşılayan təklif mexanizmini dərinləşdirmək kimi məsələlər var. Pandemiya və postpandemiya dövründə iqtisadi daralma müəyyən səviyyədə normaldır. Qiymət artımının qarşısını almaq isə son dərəcə vacibdir. Çünki nəzərə almaq lazım ki, bu proses qiymət artımı əhalinin gəlirlərinin stabil belə deyək, qalmağı fonunda baş verir, amma eyni zamanda xərclərin də artması baş verir. Xərclərin artması dolayısıyla ictimai rifaha xələl gətirir. Həm də alıcılıq qabiliyyəti zəifləyir ki, bu da elə iqtisadi daralmaya gətirən amillərdəndir. Ərzaq qiymətlərinin bahalaşması bütün dünyada müşahidə olunur. Amma bu artımın hansı səviyyədə olması bilavasitə biznesin gücündən və effektiv qanunlardan asılıdır.